Allahım, bizi könlü gözəl, qəlbində kin, paxıllıq daşımayan, hər şeyi sənin üçün edən, sənin üçün çalışan, bir-birimizi sənin üçün sevən qullarından et. Allahım, sıxıntılarımıza çarələr, üzərimizə rəhmət, yuvalarımıza bərəkət yağdır. Sevdiklərimizə, dinimizə, dövlətimizə, vətənimizə, xalqımıza, ordumuza, bacı və qardaşlarımıza əmin-amanlıq bəxş et. Amin. Allahım, bizə qarşı plan qurub, pislik etmək istəyən fitnəkarlara imkan vermə. Bizi hər bir işimizdə müvəffəq et. Yolumuzu və bəxtimizi açıq et. Allahım, dualarımıza ən gözəl şəkildə cavab verərək bizi razı elə. Xətalarımızı, nöqsanlarımızı bağışla. Xəstələrə şəfa ver. Darda, sıxıntıda olanlara yardım et. Amin.